Venera ve Uran 31 Mart 2023. ilde Boğa Burcu ile birleşecek. Hem iç tərəfli münasibetlerde hem de maliye bakımından yaxşı imkanlar olacak. Bazı çetinliklere göre özünüzü tənha hissedebilirsiniz. Emosional olarak özünüzü inkişaf ettirmeye ihtiyacınız olabilir. 28 Mart 2023. ilde Merkuri ve Jüpiter Koç burcunda birleşecek. Öz daxilində həll etməli olduğunuz bir neçə problem ola bilər. Əliniz maddi cəhətdən güclənəcəyi üçün yaxınınızda sizdən dəstək gözləyən bir insana kömək edə biləcəksiniz. Yeni ay və tam ay Qoç bürcünə necə təsir edəcək? Tam ay 7 Mart 2023-cü ildə Balıqlar bürcündə baş verəcək. Gözlənilməz hadisələrə hazır olmalısınız. Həyatınızda dəyişdirilməsi lazım olan məsələləri prioritetləşdirəcəksiniz. Son iki yolda sizi sıxan problemin öhdəsindən asanlıqla gələcəksiniz. 21 Mart 2023-cü ildə Qoç bürcündə yeni ay baş verəcək. Yeni ideyalara açıq olacaqsınız. Yeni şeylər edəcəksiniz və yavaş-yavaş gələcəyinizi formalaşdırmağa başlayacaqsınız. Fikirlərindən faydalanacağınız insanlarla daha çox ünsiyyət qura bilərsiniz. Qoç bürcləri Mart 2023 sevgi şərhi. 16 Mart 2023-cü ildə Neptun və Merkuri balıqlarla birləşəcək. Eşk həyatınızda danışıq və rəftarınıza çox diqqətli olmalısınız. Əks halda problemlərlə üzləşə bilərsiniz. Partnyorunuzun sizi hər cəhətdən dəstəklədiyini başa düşəcəksiniz. Merkuri və Xiron 26 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Münasibətdə olmayanlar bu ay yeni münasibətə addım atmaqdan çəkinməyəcəklər. Xoşbəxt hiss etdiyiniz insanla vaxt keçirmək özünüzü təhlükəsiz hiss etdirəcək. Qoç bürcləri Mart 2023 ailə və münasibətlər. 16 Mart 2023-cü ildə Günəş və Neptun balıqlar bürcü ilə birləşəcək. Ailədə etdiyiniz fədakarlıqların qarşılığını tapa bilməyə bilərsiniz. Bu yorğunluq yarada bilər. Əgər sizin haqqınızda mənfi düşünən insanlar varsa, onları ailənizdən və özünüzdən uzaqlaşdırarsınız. Merkuri 3 Mart 2023-cü ildə balıqlar bürcünə daxil olacaq. Dostlarınızla ünsiyyətinizi ən yaxşı şəkildə saxlamağa çalışacaqsınız. Əgər fikir ayrılığınız olan insanlar varsa, onları düzəltmək istəyəcəksiniz. 25 Mart 2023-cü ildə Mars Xərçəng bürcünə girəcək. Evinizdə yeniliklər etmək istəyəcəksiniz. Bu yeniliklər sayəsində özünüzü daha yaxşı hiss edəcəksiniz. Qoç bürcləri Mart 2023 pul və kariyera. 7 Mart 2023-cü ildə Saturn balıqlar bürcünə daxil olacaq. Bu prosesdə əhəmiyyətli investisiyalar etməkdə bir az tərəddüd edə bilərsiniz. Maddi cəhətdən zərər verməmək üçün mümkün qədər diqqətli olmağa davam etməlisiniz. 17 Mart 2023-cü ildə Günəş və Merkuri balıqlar bürcü ilə birləşəcək. Ticarətlə məşğul ola bilərsiniz, sizi çətinliyə salan vəziyyətləri həyatınızdan çıxaracaqsınız. Merkuri 19 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Maddi cəhətdən, hər cəhətdən dəstəkləndiyinizi hiss edəcəksiniz. Lazım gələrsə, bu mövzuda ailənizdən kömək istəyə bilərsiniz. 28 Mart 2023-cü ildə Merkuri və Jüpiter Qoç bürcündə birləşəcək. Bəxtinizin gətirəcəyi bir dövrə qədəm qoyursunuz. Sevdiklərinizlə birlikdə olmaq özünüzü əvvəlkindən daha yaxşı hiss etməyə başlayacaq. Məntiqinizi məcbur edən vəziyyətlərdən uzaq olmaq prioritetiniz olacaq. Venera və Uran 31 Mart 2023-cü ildə Boğa bürcü ilə birləşəcək. Maddi çətinlikləriniz olan vəziyyətlərə qarşı yeni tədbirlər görmək istəyəcəksiniz. Xüsusən də güvəndiyiniz adamdan yaxşı fikirlər alacaqsınız. Yeni ay və tam ay Boğa bürcünə necə təsir edir? Tam ay 7 Mart 2023-cü ildə Balıqlar bürcündə baş verəcək. Şəxsi və ictimai həyatınızda yeniliklər edə bilərsiniz.
Övladlarınız varsa onlarla bağlı çox vacib qərarlar verəcəksiniz. Bu dövrdə xərclərinizdə diqqətli olmalısınız. 21 Mart 2023-cü ildə Qoç bürcündə yeni ay baş verəcək. Maliyyə investisiyalarınızı yenidən qiymətləndirmək istəyə bilərsiniz. Əgər sizin üçün yaxşı olmayan pis vərdişləriniz varsa, onları həyatınızdan silmək istəyəcəksiniz. Buğa Mart 2023 sevgi şərhi. 3 Mart 2023-cü ildə Venera və Xiron Qoç bürcü ilə birləşəcək. Partnyorunuzla birlikdə olmaq sizə rahatlıq verəcək. Onun şəxsi problemləri ilə ətraflı məşğul olacaqsınız. Ətraflı fikir mübadiləsi aparmaq istəyəcəksiniz. 7 Mart 2023-cü ildə Saturn balıqlar bürcünə daxil olacaq. Sosial dairəniz genişlənəcək və yeni insanlarla tanış olacaqsınız. Kiminlə məşğul olduğunuzu düşünmək istəyəcəksiniz. Uzun müddətdir ağlınızda olan bir insanla yeni münasibət qurmaq istəyəcəksiniz. Buğa Mart 2023 ailə və münasibətlər. Merkuri 3 Mart 2023-cü ildə balıqlar bürcünə daxil olacaq. Ailənizlə yeni əməkdaşlığa başlaya bilərsiniz. Dostlarla vaxt keçirməkdən zövq alacaqsınız. Sizə yaxşı münasibət bəsləyən insanlarla birlikdə olmağa diqqət yetirəcəksiniz. 22 Mart 2023-cü ildə Venera və Şimal Qovşağı Buğa ilə birləşəcək. Ailədə uzun müddət həll edilməli olan məsələni qısa zamanda həll etməyə çalışacaqsınız. 25 Mart 2023-cü ildə Mars Xərçəng bürcünə girəcək. Qohumlarınız və bacı qardaşlarınızla vaxt keçirəcəksiniz. Onların problemləri ilə məşğul olmağa diqqət yetirəcəksiniz. Buğa Mart 2023 pul və kariyera. 17 Mart 2023-cü ildə Günəş və Merkuri balıqlar bürcü ilə birləşəcək. İş həyatında başqalarına güvənməyi dayandırmalısınız. Verdiyiniz qərarların arxasında dayanmalısınız. Merkuri 19 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Kariyeranızla bağlı ciddi qərarlarınız varsa, onları biraz da təxirə salmağın tərəfdarı olmalısınız. 23 Mart 2023-cü ildə Pluton Dolça bürcünə daxil olacaq. İş həyatınıza yeni məsuliyyətlər əlavə olunmağa davam edə bilər. Özünüzü çox yormadan tapşırıqları yerinə yetirməyə çalışın. 25 Mart 2023-cü ildə Mars Xərçəng bürcünə girəcək. Bu dövrdə işgüzar danışıqlar ön plana çıxmağa başlaya bilər. Biznes mühitində özünüzü göstərmək üçün çox yaxşı bir dövr olacaq. Venera və Uran 31 Mart 2023-cü ildə Buğa bürcü ilə birləşəcək. Müdirləriniz və rəhbərlərinizlə aranızda həll edilməli olan vəziyyətlər varsa, bu vəziyyətlərə üstünlük verəcəksiniz. Sizi sevindirəcəyini gözlədiyiniz artım və ya yüksəliş ala bilərsiniz. Merkuri və Xiron 26 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Yeni mühitə girmək sizin üçün olduqca həyəcanlı olacaq. Yeni ay və tam ay əkizlər bürcünə necə təsir edir? Tam ay 7 Mart 2023-cü ildə balıqlar bürcündə baş verəcək. Ev və ailə ilə bağlı məsələlər ön plana çıxmağa başlaya bilər. Kariyeranızdaki sürətli inkişaflar sayəsində sosial həyatınızda da yeniliklər meydana çıxacaq. 21 Mart 2023-cü ildə Qoç bürcündə yeni ay baş verəcək. Fərqli təşəbbüslərə diqqət yetirə bilərsiniz. Həyatınızdakı insanların sizin üçün nə qədər faydalı olduğunu anlamağa çalışacaqsınız. Yeni insanlarla tanış olduğunuz üçün populyarlığınız artmağa başlayacaq. Əkizlər bürcləri Mart 2023 sevgi şərhi. 28 Mart 2023-cü ildə Merkuri və Yupiter Qoç bürcündə birləşəcək. Sevgi həyatınızda sizi məcbur edən prosesləri yenidən nəzərdən keçirməyə cəhd edə bilərsiniz. Partnyorunuzla açıq ünsiyyətdə olmaq sizi xoşbəxt edəcək. Emosionallığı bir kənara qoymağınız lazım olduğuna inanaraq hərəkət edəcəksiniz.
Venera 17 Mart 2023-cü ildə Boğa bürcünə daxil olacaq. Öz başınıza qalacağınız bir dövrə doğru irəliləyirsiniz. Yeni insanlarla danışmaq istəməyə bilərsiniz. Bu səbəbdən yeni sevgi sizə yaxın olmaya bilər. Keçmişinizlə vaxt keçirməyə qərar verə bilərsiniz. Əkizlər bürcləri Mart 2023 ailə və münasibətlər. 7 Mart 2023-cü ildə Saturn balıqlar bürcünə daxil olacaq. Əgər ailənizlə iş görürsünüzsə, burada sizi nəyin xoşbəxt etdiyini aydın şəkildə görəcəksiniz. Keçmiş zamanda həll edilməli olan bir məsələyə də üstünlük verəcəksiniz. Ailə məsələlərində hansı sahədə çətinlik çəkdiyinizi müəyyən etmək çətin olmayacaq. Merkuri 19 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Sosial çevrəniz daha aktiv olmağa başlayacaq. Yeni mühitlərə girəcək və bu mühitlərdə yeni dostlar qazanacaqsınız. Əkizlər Mart 2023 pul və kariyera. 17 Mart 2023-cü ildə Günəş və Merkuri balıqlar bürcü ilə birləşəcək. İş həyatınızdakı çətin prosesləri geridə qoyursunuz. Bu müddət ərzində özünüzə qayıdacaq və bir az dincəlmək istəyəcəksiniz. 21 Mart 2023-cü ildə Günəş Qoç bürcünə daxil olacaq. Kariyera ilə bağlı qərarlarınız varsa, bu qərarları təxirə salmayın. Maddi işlərinizdə sizə dəstək verildiyini anlayacaqsınız. 23 Mart 2023-cü ildə Pluton Dolça bürcünə daxil olacaq. Xarici insanlarla yeni iş görmək çox vacib olacaq. Dəyişikliklərə açıq olacaqsınız və gözəl qazanclar əldə edəcəksiniz. 28 Mart 2023-cü ildə Merkuri və Yupiter Qoç bürcündə birləşəcək. Kariyera və biznes sahələrində yeniliklər etmək istəyəcəksiniz. Düşünə bilərsiniz ki, iki tərəfli münasibətlərə görə diqqətinizi işinizə tam cəmləyə bilmirsiniz. Maliyyə məsələlərində bir az ehtiyatlı olmalısınız. Venera və Uran 31 Mart 2023-cü ildə Boğa bürcü ilə birləşəcək. Təhsilə, səyahətə və əyləncəyə əlavə vaxt ayıracaqsınız. Əgər getməli olduğunuz, lakin təxirə salındığınız səfərlər varsa, onları yenidən planlaşdıra bilərsiniz. Yeni ay və tam ay xərçəngə necə təsir edir? Tam ay 7 Mart 2023-cü ildə balıqlar bürcündə baş verəcək. Qohumlar, qardaşlar və yaxın ətrafınızla bağlı məsələlər ön plana çıxacaq. Gələcək planlarınız varsa, onları nəzərdən qaçırmamalısınız. Özünüzü kiçik hadisələrlə məşğul etməlisiniz və mümkün qədər başqalarının nə deyəcəyi ilə maraqlanmamalısınız. 21 Mart 2023-cü ildə Qoç bürcündə yeni ay baş verəcək. Kariyeranız və biznesinizlə bağlı bütün məsələlərə yenidən baxmaq istəyəcəksiniz. Əgər emosional olaraq sizə zərər verən fikirlər varsa, özünüzü bu düşüncələrdən uzaq tutmalısınız. Xərçəng Mart 2023 sevgi şərhi. 23 Mart 2023-cü ildə Pluton Dolça bürcünə daxil olacaq. Şəxsi həyatınız gerçəkləşməyə başlayacaq. Münasibətlərdə problem olaraq təyin etdiyiniz məsələləri geridə qoyacaqsınız. Merkuri və Xiron 26 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Yeni bir əlaqəyə başlamağınızdan əmin olacaqsınız. Bu adamın sizin üçün yaxşı olduğunu görəcəksiniz və daha çox vaxt keçirəcəksiniz. 22 Mart 2023-cü ildə Venera və Şimal Qovşağı Buğa ilə birləşəcək. Münasibətlərdə pulla bağlı problemlər yaranarsa, partnyorunuzla bu problemləri qısa müddətdə həll etmək imkanınız olacaq. Xərçəng Mart 2023 ailə və münasibətlər. 7 Mart 2023-cü ildə Saturn balıqlar bürcünə daxil olacaq. Gələcəklə bağlı planlarınız varsa, onları ailənizlə danışaraq həll etməyə çalışacaqsınız. Əgər əvvəllər görməzlikdən gəldiyiniz hallar varsa, onlar yenidən görünə bilər. 17 Mart 2023-cü ildə Günəş və Merkuri balıqlar bürcü ilə birləşəcək. Yaxın dostlarınız və ailənizlə daha çox vaxt keçirmək prioritetiniz olacaq.
Qardaşlarınızla birlikdə edəcəyiniz fəaliyyətlər sizin üçün çox xeyirli olacaq. Özünüzü yormamalı və işlərin mümkün qədər axmasına icazə verməlisiniz. Hərçəng Mart 2023 pul və kariyera. Merkuri 3 Mart 2023-cü ildə balıqlar bürcünə daxil olacaq. Öz işinizdən bezmisinizsə, fərqli işlərə addım ata bilərsiniz. Ortaqlıqda görüləcək işləri yenidən planlaşdırmalı olacaqsınız. Merkuri 19 Mart 2023-cü ildə Qoç bürcünə daxil olacaq. Kariyera və iş həyatı ilə bağlı bir problemlə qarşılaşmadan əvvəl özünüzdən əmin olmağınız lazım ola bilər. Maddi cəhətdən narahat olmayacaqsınız. Ödənilməsi lazım olan borcları rahat şəkildə ödəyəcəksiniz. 25 Mart 2023-cü ildə Mars xərçəng bürcünə girəcək. Maddi narahatlıqlarınız varsa, onları etibar etdiyiniz insanlarla paylaşmalısınız. Əks təqdirdə səhv seçimlər edə bilərsiniz.